Montenegro, kiminə görə Qaradağ, bəzilərin isə Çernogoriya adlandırdığı ölkə. Son illər turistləri ən çox cəlb edən ölkələrdən biridir Montenegro. Bu ölkənin paytaxtı Podgoricadır. Dağ ətəyində yerləşən şəhər, Budva və Tivat kimi şəhərlərlə müqayisədə turizm üçün heç də əlverişli sayılmır. Açığı heç neftçi də bu şəhərə gəzmək üçün gəlməyib. Futbolçularımız da meydanda gəzmək deyil, qaçmaq, futbol oynamaq, qısası can qoymaq lazım olduğunu yaxşı anlayırlar. Amma maraqlıdır ki, Podgoricada futbolun abahvası hiss olunmur. Dünya futboluna Savicevic, Mijatovic, Vucinic, Jovetic kimi ulduzlar bəxş etmiş ölkənin baş kəndində çox az adamın Mladus Neftçi oyunu haqda məlumatı var. Qəzet və TV-lərdə bu oyun yada düşmür desək, bəlkə də yanılmarıq. Ölkə adını dağlardan alıb. Deyilənlərə görə çöldə düşdüyündən dəniz səyyahları dağları uzaqdan qara görürlərmiş. Düzünü desəm, burada olduğum 2 gün ərzində dağları görsək də çöldəsinə həsrətik. Elə ona görə də təşkilatçılar maçın başlama saatini axşama çəkiblər. Odur ki, Bakı vaxtı ilə saat 23:30-da ekran başına. Bugün Neftçinin maçı var. Özünüz Bakıda, ürəyiniz və dualarınız isə bizimlə. Podgoricada.